2024-cü ilin ikinci ay tutulması sentyabrın 18-də baş verəcək. Bu qismən ay tutulmasıdır. Bakı Dövlət Universitetinin Fizika Fakültəsinin Astrofizika kafedrasından verilən bilgiyə görə qismən ay tutulması Bakı vaxtı ilə saat 04:41-02-də başlayıb saat 08:47-18-də sona çatacaq. Tutulmanın maksimumu sentyabrın 18-də saat 06:44-10-da baş verəcək. Saat 06:12-48-də qismən tutulma başlayacaq və saat 07:15-35-də sona çatacaq. Saat 04:41-02-də yarım kölgəli tutulma başlayacaq və saat 08:47-18-də sona çatacaq. 2024-cü ilin ikinci qismən ay tutulmasını Şimali və Cənubi Amerika, Antarktida, Afrika, Avropa, Qərbi Asiya və Rusiyanın cənub-qərbi daxil olmaqla ayın üfüqün üstündə olduğu istənilən yerdə müşahidə etmək mümkün olacaq. Azərbaycan ərazisində səhər saatlarında saat 04:41-dən 06:19-a kimi yarım kölgəli ay tutulması müşahidə ediləcək.